samanlar öz xarakterının səsi, istedadı və özünə məxsus görünüşü ilə hər kəsin sevimlisinə çevrilən Hüseyn Dəryə var idi. Uşaqlığımızdan bu günə sevərlə dinlədiyimiz Hüseyn Dəryə haqqında danışacağıq. Əsl adı Hüseyn Muradov olan Hüseyn Dəryanın dəryallar boyda dərin həyat hekayəsi. 1975-ci il iyun ayının 29-da Bakının Bakıxanovqa qəsəbəsində anadən olmuşdur. Yaşadığı müddətçə həm mikrofonu, həm qələmi, həm də silahı ilə xalqa xidmət etmişdir. Vətəninə daim bağlı olan Hüseyn Dərya təhsilinə yardımçıq qoyaraq 1-ci Qarabağ müharibəsində iştirak etmişdir. 4 il 2 ay hərbi xidmətdə olmuşdur. Sən eyni zamanda Qarabağ müharibəsində döyüşmüsən? 4 Mən il... həm müharibə veteranıyəm xanım, həm də müharibə əlliyəm. Aha. Yəni öz təsirindən könüllü imtina edə bilən əskər. Mən Bakı Dövlətə mən könüllü imtina etdim çünki o də bizim nəsildə qaşğın da var, bizim nəsildə köçkün də var, dilərgin də var. Və belə bir nəsilin bir evladı olasam, amma əskərliyədən bu oyun qaçarasam, bu bizə yaraşmayan şeydir. İlk dəfə sizin salət verlişinə əflə çıxan Hüseyn Daryanın o gündən həyatı dəyişir. Elə o gündən Hüseyn Daryanın fanatortusu yaranır və Kef elə mahnısı ilə məşhurluq qazandı. Oh, hey, nə qədər ki sansam, nə qədər ki vardır, dəryanın da qızlar kef belə. Hey, nə qədər ki bu var, nə qədər ki kef var, nə qədər ki varsam, kef belə. Danışığı, məntiqi və ifaları ilə hər kəsinə seçilməyi bacaran Hüseyn Dərya bir anda xalqın sevgisini qazanır. İnsanlar bərbərə gedib saçını Dəryanın saçı kimi kəsstirirdilər. Əlbəttə həmin dövrlərdə Mən də bərbərdən saçımı Heydərliyans saç kimi kəsməyini xahiş etmişdim. Oğurların zəncirvari bir-birinə calayan. Hüseyn Dəryə məşhurluğun pik nöqtəsinə gəlmişdi. Yəni bunu həmin illərdə Əl Oyunları stadionunda verdiyi konsertdən aydın görmək olar. Çan sonra Hüseyn Dəryə Əl Oyunları stadionunda konsert izildi və məndə deyək ki, "Amram, mən sənin verişdən çıxmışam. Hə, şey vardı, xamda ekspansiya vardı, belə. Ümumiyyətlə amerikalısıdır, dirsə burada doğulmuşam, bilmirəm. Hər halda bizim fəxrimiz idi." Hə, biz Konsert istəyirəm ki sən açasan. Mən stasiona yaxınlaşanda gördüm polis hər yeri bağlayıb, yerdə də adam vardı. Demək olar ki, yerdə uzanmışdı insanlar. Mən Hüseyn Dərya deyəndə stasionda ömründə dünya çempionatında heç Braziliya üçün, bəlkə Argentina üçün, Argentina üçün əzərkeşlərin çıxarmadığı bir dəcə səs tecibə vardı. Bəs Hüseyn Dəryanın oğurları bununla bitirdi mi? Əlbəttə ki, xeyr. Repdə Üzeyir Acıbəyov fəxri diplom almış. MDB ölkələri arasında Alsañqelskaya naminasiyasını Azərbaycanla gətirən Hüseyn Dərya idi. Bütün MDB-də birinci Hüseyn Dərya bu naminasiyanı almışdır. Üstəlik Moskvada keçirilən Re festivalında üç repertuarı 7 dəqiqə yarım səhnədə canlı klip göstərib. 2004-də Oyan vaxtım adlı albomu ilin albomu olub. Oyan vaxtım adlı mahnısı isə prezident mükafatını alıb. Bundan əlavə olaraq Hüseyn Dərya Yaşa Azərbaycan adlı Ulu Öndər Heydər Əliyevin imzası olan mükafatə layiq görülmüşdür. Şübhəsiz ki, həmin dövrdə Hüseyn Dəryanın çox yaxşı gəlirləri var idi. Ancaq Hüseyn Dəryan nə qədər qazansa da, insanlara yardımını əskik görməzdilər. O insan qazandığı pul özündə döndü. Və konkret bu insan bu gün 2000-3000 pul qazanırdı yenilə gecəsi. Səhər yox idi. Əlixan hanım pul, ha, plançasa yazığın gəldi ona verdi. Qanca sobaq mənə bir yaxşılıq etmişdi. Evində bir gün qalmışdım, ona paltar aldım. Azdı bu. Üstündən illər keçib bu ilə edilən yaxşılığı unutmuram. Beş barmağın hələsində bir istedad olan Hüseyn Deryanın həm də gözəl mexana demək bacarığı var idi. Bunu isə o dəfələrlə verilişlərdə göstərmişdi. Onsuz da maddi cəhətdən çətinlik olan Derya mexanaçılara daha yaxın olmaq üçün məşhur mexanaçı Ağəsəlim çıldağın restoranında pulsuz aksiyan işləmişdir. 700 ağa sərin çadağın çayxanasına. Orada pulsuz aksiyan işlədir. O vaxt ağamirsə, ağa gəlim ağa, çox cəvan idilər. Mm -hmm. Mən pulsuz ona aksiyan işləyirdim. Hətta o özünə məxsus xırıltılı səsi ilə rüzgar idi adlı musiqi li meyxana da ifa etmişdir. <Sessizlik> o vaxt qəzənə düzi gər idi. Onda hər nə desən var idi. düşməyirdi Bazar yolunu saldım bazara, bazar ortada, bazar idi. Aycanın düşməirdi dərdazara, yolunu saldım bazara, bazar ortada, bazar idi. Ancaq Şeyn Deryanın bacarıqları bununla bitmirdi. Onun əsəmlə sağlamlıq qabiliyyəti ilə yanaşı, Ərəb və Fars stillərini mükəmməl sərgilədə bilirdi. Deryanın bacısı verilişlərin bilində dediyi kimi, istedadlı və yaradıcı adamların həyatı çətin olur hər kəs kimi olmur. Və bu deyilən sözlər də Hüseyn Dəryanın həyatında öz əksini tapmışdır. Yaradıcılığı ilə başladığı gündən həyatın çətin sınaqları ilə qarşılaşmışdır. Bir tərəfdən onu yığmaq istəyən saxta dostlar, bir tərəfdən qızlar, bir tərəfdən isə uğuruna qısqananlar. Əlbəttə onun üçün çox çətindir. Və zamanla Dərya saxta dostların hiyləsinə qurban olur. Bəlkə də Dərya saflığından, dürüstlüyündən artıq hiyləgərlərin hiyləsi ilə məğlub olmuşdur sahnedən uzaqlaşır və şəxsi həyatında problemlər yaranır. Onun əlindən hər şeyini aldılar. Artıq Dərya hər şeyini itirmişdi. Amma bir şeydən başqa, xalq hələ də onu sevirdi. Xalq hələ də Dəryanı axtarırdı və bir gün Dəryaya sevənlər Dəryanın qaydacağına inanırdı. Artıq həmin Dərya geri gəlməz deyirdilər. Hətta <laughs> ataq qazamatda gələndə <laughs> <o> <laughs> ədliyyə işçiləri ona demişdilər ki, gəlmə, öləcək. Amma Allah istəsə, ölüb belə dirilər. Həbsxana həyatı yaşadığı dövrdə artıq həyatını dəyişməyə qərar vermişdi. Yeni həyat, yeni ideyalar, yeni tərz və daha nələrinin planını qururdu. Allahın istəyi, dəryanın iradəsi Və xalqın sevgisi ilə Dəryə yenidən sənətə və normal həyata qayıtdı. Dəriyasız boş qalan səhnəni Dəryə gəlişi ilə doldurdu və sancre rep ailəmində bir canlanma başladı. Mən xarici görünmüşsə, zəif bilərəm, amma ruhum mənə necə gözəl omuşam, elə gözəl qovazam. Bu sözləri deyən Hüseyn Dəryə çox çətin olduğunu sübut etdi və çətin, ağrılı, acılı günləri geridə qoyaraq yeni həyata başlamağa qərar vermişdi. Rep ailəmində bir irəlləyiş hiss olunurdu. Səhnəyə qatıldığı şou proqramlarında xalqın sevgisini itirmədiyini hiss eləmişdi. Bəlkə də bu dəstəyə bir motivasiya vermişdi və Dəriya bu sevgidən ilhamlanaraq yenidən sənətinə davam etməyə başlamışdı. Artıq Dəriya həmin Dəriya değildi. Nəyin yaxşı, nəyin pis və kimə inanmaq lazım olduğunu yaxşı bilirdi. Dəriyanın qayıdışından sonra qısa müddət tərzində konsert təşkil olundu. Bu iş günə təşkil olunan konsertdə bilet satışı ilə Dəriya Yaşıl teatrı tamaşaçılarla doldurmağı bacarmışdı. Amma əlbəttə ki, yenə də Dəryanın uğurunu qəbul edə bilməyənlər, hər zamankı kimi, yenə var idi. Yeməkdən zəhərləndiyi zaman yenə pisvərdişə qoşulduğunu deyənlər. Məni e, nüfuzdan salmaq üçün növbəti ataqadı. Əslində necə olub? Rusiyadan dostlarımız gəlib, oturmuşu, yemişi, içmiş, zəhərlənmişəm. Gətiriblər məni Bakıxanov e, ətili Tibi yardımına. Yudullar da məələmidir, qəşin sistemlər yanın. Çox yüksək səviyyədə sağ olsunlar. Eee, mənim belə deyim, bərpə elədilər, sağlamlıq durumumu. Efridə Deryan özündən çıxaranlar. Səbəb nə idi? Nə oldu bu qalmaqal? Yox, bunlar onlar. Yoxu dedi, dedi də, düz versin. Düz keçəririz, verişə davam edəcəyik. Ver elə, elə. Düz versin. Bir sözlə düşmənlər bitmirdi ki, bitmərc. Artıq o, bu dəfə çox ehtiyatlı olmalı olduğunu yaxşı bilirdi. Bu qədər problemlərin arasında zarafatından da heç vaxt qalmazdı. O qədər dərin sözlərə sahib bir insan idi ki, onun sözləri və çəktdiyi misallar hər kəsə maraq doğururdu. Hüseyn Dəryani başqalarından fərqləndirən daha bir üstün cəhəti isə onun hazır cavab olması idi. Hüseyn, bu dəqiq cibində nə qədər pul var sənin? Mənim cibimdə hal-hazırda, ha. Hal-hazırda içimdə, yəni mən bilirsən ki, sürücüm oturdu Yox, hey, orada. Yox, ey, səndən Cəbi. Mənim, söhbət. Cəbi. Cəbi də söhbət edir. Mən pulumu cibin... maşında gəzdirirəm, amma qalıq olaraq içimdə bax 30 man, bayaq siqaret alanda qalıqdı. Var hey. artıq cibində pul. Artıq deyə mənim həmişə olub, kifayət qədər olmayıb. Amuca karımsa qalan bir arzusu oldu. Xəyalını qurduğu, planlaşdırmaq istədiyi sarı gəlin nahiyəsini reallaşdıra bilmədi. 2014-cü il martın 14-də avtomobil qəzasında dünyasını dəyişdi. Həqiqət ki, sarsan, nə qədər ki vardır, dön yanında qızlar keyf eləyər. Azərbaycan repinin ən parlaq ulduzu Hüseyn Dəryə 39 yaşında dünyasını dəyişdi. Hüseyn Dəryə 15 mart tarixində, yəni bu günləri Sabunçu rayon 3 sayılı hastahanasında Seher saatlerinde dünyasını değişmişti Allah rahmet eylesin Her şey ne çabuk Ne kolay Dağıldı Sonunda Neden Olmuyor Ne kaldı Elimde Avucumda Kimse sanam. Çox popuqlarda bitdi sonunda. Sanat dostlarının az qisminin həmin cənazəyə qatılması hamını üzmüşdür. Ancaq Deryanın ən sadiq dostlarından biri olan Kənan Əmim əfəldə züncünsünü bildirib, həmin insanlara lazımi cavabı vermişdi. Amma ölümündən sonra dost sözünə sadiq qalan, Deryanı unutmayan və unutdurmayan dostlar da var idi. Mən Sağ qalan bəd bəx sənətçilərin halına üzülürəm. Təəccür edirəm, bəd bəx sənətçilərin halına üzülürəm ki, cənazə qalmışdı ortada. 2-3 sənətçidən başqa mən heç kimi görmədim orda. Ölməyəsizsiz. Nançorlar. Sənin Hüseynin cənazəsi də adı kimi şöhrəti kimi ağır idi. Hər insanın gücü çatmazdı onu qaldırmağa. Kişi cənazəsində kişi girdi və salam. Dado Natıvan Həbibi və Kənan Əməmin ifasında yad dostum Lil Orxan Dəryəyəm adlı ifalarını Hüseyn Dəryəyə həsr etmişdilər. Dəryanın ölüm ili mənim hərbi xidmətimə təsadüf eləmişdi. Hərbi xidməti bitirdikdən sonra Lil Orxana təşkil elədiyim konsertdə biz Leylər xanının dəryə yanı mahnısı ilə Həsən dəryanda yad eləmişdik. <yüzdürlük> Əlbəttə dövrümüzə bir dəriyə təsadüf elədi. Və belə bir şəxsin dövrümüzə təsadüf elədi üçün çox şanslıyıq. Və beləcə bu dünyadan bir Hüseyn dəliyə keçdi. Allah rəhmət eləsin. 1 saniyə vaxtınızı ayırıp videonu bəyənərək kanala abunə olmağı unutmayın.